Hörmətli xanımlarımız, mən bugün sizə hamiləlikdə ürək bulanma və ya hamiləliyin birinci yarısının toksikozları haqqında danışacağım. Hamiləlikdə ürək bulanma bildiyimiz kimi hamiləliyin ilk günündən birinci 3 aylığının sonuna qədər davam edən normal fizioloji bir haldır. Bu da 11-ci həftədə, ən nəhayət 12-ci həftədə sona çatır. Bəzən ana tərəfindən bəzi faktorlar irəli gəlir ki, bu halların, yəni ürək bulanma müddəti uzanır. Bu da ana tərəfindən gələn mədə-bağırsaq problemi, öz kisəsi xəstəliyi problemləri qarışanda olur. Ümumiyyətlə, hamiləliyində ürək bulanma, qusma halları nə nəticəsində yaranır? Müəyyən edilib ki, hamiləlik dövründə hamilə qadın orqanizmanda hormonal dəyişikliklər gelir. Xüsusilə qadın hormonu, xorionik qonadotropin səviyyəsi artır. Ona görə də bütün orqanlarda olduğu kimi bu mədə, bağırsaq sistemində də bu problemlər yaranır. Ona görə hamilə olan qadın, toksikoz keçirilən ürəklanması olan qadın nə etməlidir? İlk növbədə o qidalanmasına diqqət yetirməlidir. Belə qadınlarda qidalanma tez-tez az-az miqdarda olmalıdır. Yəni, qidalanma arasındakı fasilə az və onun qəbul etdiyi qidanın da miqdarı az-az olmalıdır. Bəzən bu hamiləliklərin birinci 3 aylığına qədər olmur bu proses. İkinci, üçüncü 3 aylığında da rast gəlir. Dediyim kimi, onda mütləq bu öz həkimlə müraciət eləməlidir hamilə qadın. Əlavə müayinələrdən keçməlidir. Bu hamiləlik toksikozunun, yəni hamiləlik ürək bulanma qusmasının ağırlığı bir neçə dərəcədir. Bizdə təbabətdə bunu orta və ağır və yüngül forma aid edilir. Yüngül formada qadın gündə bir dəfə, iki dəfə ürək bulanır, qaytarırsa, bu normaldır. Yəni bundan ötürü çox vaxt heç müalicə ehtiyac olmur. Əgər qadın gündə 6, 7, 8 dəfə ürək bulanma, qaytarma halları olursa, bu bəzən fasiləsiz qusmada deyilir. Diqqət yetirmək lazımdır belə vəziyyətə, çünki qadında həddən artıq qaytarma orqanizmin susuzluğuna səbəb olur. Belə ki, orqanizmdə elektrolit mübadiləsi pozulur. Bəzən elə böyük fəsadlar əmələ gəlir ki, hətta hamiləliklə sonlana bilir. Hamiləlik vaxtından qabaq düşüklə nə bilir, sonlana bilir. Ona görə də biz sizə tövsiyə edirik ki, toksikozla qarşılaşdıqda, ürək bulanma sizdə həddən artıq çox olduqda mütləq həkiminizlə məsləhətləşib əlavə müayinələrdən keçin və həkim nəzarətində olun.